Şuşa ətrafında Hadrutun kəndlərində, köhnə tağlar və çaylaqqala istiqamətində döyüşlər baş verib. Azərbaycan ordusu dağlarda və meşələrdə qalaraq ordumuza qarşı terror və hücumlar edən düşməni tam mühasirəyə alıb. Mühasirədə qalan ermənilərdən bir qrupu bu şəkildə tutulub. Möhkəmlə. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Yaxo. Qarabağ Azərbaycan. Ayağa qoya qoysun. Bəhlərin üstündə. Qarabağ Azərbaycandır. Möhkəmlən. Ermənistan mətbuatının bugün yazdığına görə, erməni dəstələrini mühasirəyə alan yaşma xüsusi təyinatları onlara bu söz deyiblər. Sayınız azdır, buradan sağ çıxmaq imkanınız yoxdur. Seçim edin, biz də sizi qırmaq istəmirik. Ya döyüşürsünüz, ya da silahları yerə qoyub təslim olursunuz və biz sizi Rus sülhməramlılarına qədər yola salırıq. Erməni tərəfin yaydığı bu videoda dağlarda qalıb döyüşən erməni terrorçuları sıra ilə ərazini bax bu şəkildə tərk edirlər. Bugün Arayik Artunyan yeni erməni əsirlərlə bağlı məlumat verib. O bunları deyib. Təəssüf ki, Azərbaycan tərəfdən Çaylaqqala istiqamətində onlarla hərbiçimiz əsir götürülüb və indi Müdafiə Nazirliyi bunu araşdırır. Şəxsən mən bu hadisədə günahkar olanları məsuliyyətə cəlb edəcəyəm. Əsirlərin Ermənistana tezliklə və təhlükəsiz qaytarılması istiqamətində artıq addımlar atılır. Gördüyünüz kimi, ordumuzun dağlarda, meşələrdə, dərələrdə gizlənən və bizə qarşı terror edən, döyüşən erməniləri bir-bir dəlmə deşikdən çıxardaraq təmizləmə əməliyyatı davam edir. Kanalımıza abunə olun, növbəti videoları bizdən izləyin.